Performans Center şirkəti 1998-ci ildən ABŞ istehsalı olan Chevrolet və Cadillac avtomobillərinin Azərbaycandakı rəsmi dilleri kimi fəaliyyətə başlayıb. Performans Center şirkəti satışla bərabər həmçinin avtomobillərin texniki xidməti və ehtiyat hissələrinin satışı ilə də məşğuldur. Mən bu maşını almaq istəyirdim. Ətrafında yoxlanmalarını istəyirdim ki, necə bir maşın. Çox gözəl. Siz düz ünvandasınız. Mən bu şirkətin texniki məsləhətçisiyəm və bu avtomobilin tam olaraq yoxlanmasını təmin edə bilərik. İndi isə avtomobili yuva məntəqəsinə aparaq. Avtomobilin yuyulması, həmişin səliqəli görülməsi, həm də gizli defektləri təyin etmək üçün lazım olan faktorlardan biridir. Bu avtomobildə hal-hazırda ikinci əronda olan nasazlıqları, qüsurları təyin edir və bundan da əlavə sağ tərəfdən gələn bir səslərə görə xüsusi qurğudan istifadə edərək orada gələn səsləri lokallaşdırmaq üçün həmən qurğunu qoşuruq. Və bu qurğu qoşulduqdan sonra avtomobilin sürülməsi və həmən nasazlıqların hansı növdə olmasını təyin etmək lazım gələcək. Deməli, gördüyünüz kimi, hal-hazırda avtomobil sürülərkən onda bu xüsusi cihazın vasitəsilə haradan səs gəlməsi təyin olunur. Xüsusi cihazın 4 sensoru var və həmən sensorlar öz yerləşmə yerlərində gələn səsləri təyin etməyə imkan verir. Bu da əlavə olaraq səhv diaqnozun qoyulmasının qarşısını alır və müştəri üçün də əlavə xərclərdən qaçınmaq deməkdir. Burada avtomobilin elektronik diagnostikası aparılır. Hal-hazırda skanerin köməkliyi ilə onun beynində və elektron blokunda olan bütün məlumatlar araşdırılır və orada olan nasazlıqlar yoxlanılır. Bu gördüyünüz sistem akkumulyator sisteminin yoxlanması üçündür. Burada akkumulyator, starter və dinamo sistemləri yoxlanılır və nəticə olaraq belə bir kağızda bu nəticələr bildirilir. Bu bölmədə isə avtomobilin əzilməsi, rənglənməsinə aid olan məlumatlar toplanılır və o haqda müştəriyə məlumat verilir. Avtomobildə deformasiya və əyriliyi təyin etmək üçün Caroliner aparatından istifadə edilir. Caroliner aparatı dəqiq olaraq onun geometriyasını yoxlayır və bu haqda dəqiq məlumat verir. Sizin avtomobilin yoxlanılması başa çatdı və sizin avtomobilin təmiri üçün 433 manat ümumi xərci var və ondan əlavə də hansı hissələrinin əzilməsi haqqında məlumatınız oldu. Biz isə uğurlar arzulayırıq. Sağ olun. Ünvan Həsənbəy Zərdabi küçəsi 88, 20 Yanvar dairəsinin yanı. Əlaqə telefonu 433 48 88.